6-cı hissə. Tapmayacaq. Niyə? Çünki mən meşə ilə geri qayıdanda, onun sözünü kəstim. Kərolayn qızardı. Bugün hava elə yaxşıdır ki, o səsləndi. Dedim, biraz gəzsən pis olmaz. Payızda meşə çox gözəl olur. Ancaq mən yaxşı bilirdim ki, meşə ilin istənilən fəslində Kərolaynın vezinə deyil. O adətən belə hesab edir ki, meşədə yalnız ayaqları islatmaq olar və adamın başına yuxarıdan xoşa gəlməz şeylər düşə bilər. Yox, onu meşəyə yalnız güclü mangust instinkti aparmışdı. Meşə Kings Abbotda yeganə yer idi ki, orada kəndin gözündən uzaq kimlənsə görüşüb danışmaq olardı. Meşə Fenlidəki parka bitişiyi idi. Yaxşı, davam elə. Meşə ilə qayıdanda qəflətən səslər eşitdim. Kerolayn sustu. Aha, sonra səslərdən biri Ralph Paytona məxsus idi. Onu dərhal tanıdım. O, birisi qadın səsi idi. Təbii ki, durub ona qulaq asası deyildim. Əlbəttə. Kinaya ilə dedim, ancaq bacım təbii ki, bunu hiss eləmədi. Ancaq mən eşitməyə bilməzdim. Qız nə isə deyirdi, amma tam başa düşə bilmədim. Ralph isə əsəbi cavab verirdi. Əzizim, o deyirdi, qocanın mənə bir şillingsiz qoyacağı tamamilə aydındır. Son vaxtlar onun zəhləsini tökmüşəm. Bizə isə pul lazımdır. Mən yalnız o büküləndən sonra varlı olacam. O xəsis deyil və pul içində üzür. Mən onun vəsiyyətnaməni dəyişməsini istəmirəm. Mənə inan və qorxma. O belə də dedi, mən yaxşı yadımda saxlamışam. Bədbəxtlikdən o anda ayağımın altında budaq ya da başqa nə isə qalmış ki, xırçıldadı və onlar da yəqin ki, bunu eşitdilər. Astadan danışaraq uzaqlaşdılar. Təbii ki, dallarınca qaça bilməzdim. Ona görə də qızın kim olduğunu görə bilmədim. Yəqin çox maraqlıymış. Mən dedim, güman edirəm ki, sən üç qabana tələsmisən, özünü pis hissətdiyin üçün bara girib bir stəkən brendi sifariş vermisən və hər iki bufetçinin yerində olub-olmamasına diqqət yetirmisən. O bufetçi deyildi. Kerolayn tərəddüdsüz dedi, onun Flora Ekroyd olduğuna demək olar ki, əminəm, ancaq bunun mənası yoxdur. Mən razılaşdım. Flora deyilsə, bəs onda kimdir? Bacım ətrafda yaşayan bütün gənc qızları saydı. O nəfəsini dərmək üçün dayananda mən pasientlər haqqında nə isə mızıldanıb aradan qaçdım. Üçqabana getməyə qərar almışdım. Düşünürdüm ki, artıq Ralph ora qayıtmış olar. 6-cı hissənin sonu.